20-ci əsrin əvvəlindəki ciddi fikir adamı sayılacaq 3 azərbaycanlıya diqqətinizi cəlb etmək istəyirəm. Cəlil Məmmədquluzadə, Əli bəy Hüseynzadə, Əhməd bəy Ağoğlu və bu üç kişinin qarşısında Məhəmməd Əmin bəy Rəsulzadə. 1918-ci il Azərbaycan Xalq Cümhuriyyəti qurulur. Xalqın aydınlanması üçün çalışan, qalaq-qalaq məqalələr yazan Mirzə Cəlilin hər hansı formada biz bu cahanşumul işdə rolunu görmürük. Mirzə Cəlilin başı o zaman Qarabağda pambıq əkib becərməyə qarışır. Hökumət onun arvadına xəbər yollayır ki, gəl parlamentdə deputat ol. Mirzə isə deyir ki, otur oturduğun yerdə bizlik deyil. Aha, birdən ağlınıza gələr ki, bəlkə Mirzə Sovet Bolşevik ideyalarına bağlı olub, ona görə bu ehtiraz edib. Xeyr, əksinə Xalq Cümhuriyyəti devriləndə Mirzə ailəsi ilə birlikdə İrana baş götürüb gedir. Yəni, heç Sovet Azərbaycanının qurulmasına da tövbəsini vermir. Əhməd bəy Ağoğlu, o Nuru Paşa ilə gəlib Gəncədə 2 nömrə qəzet çıxarır. Təkrar qayıdır Türkiyəyə. O qəzetdə də nədən yazıb, necə yazıb, ayrı dərd və söhbətdir. Düzdür, Türkiyəyə gediş AXC üçün idi. Orada da onu həbs yaxalayır. Bunu başa düşdük. Bəs sonra? Axı onun həbsi o qədər uzun sürmədi. 39-cu ilə qədər Türkiyədə yaşadı. Babat da imkanı oldu. Millət vəkili seçildi 2 dönəm. Yaxşı, bəs bu cənabın bizim yıxılan dövlətimiz barədə diqqətə şayan qeydi ilə tanışsızmı? Mən xəbərsizəm. Ola bilər külliyyatını yaxşı oxumamışam. Bunu keçək. Bəs Türkiyədə bəzən dönər almağa maddi imkanı çatmayan Rəsulzadə və onun çevrəsinə bu cənab qara qəpik qədər yardım edibmi? Yenə də xəbərsizəm. Hər halda Rəsulzadənin xatirələrində onun mühacirət dövründə Əhməd bəylə hər hansı isti münasibətini sezmək olmur. Gəlirik Əli bəy Hüseynzadəyə. Əli bəy milli bayrağımızın ideya müəllifi sayılır. Onun Əhməd bəydən daha çox Xalq Cümhuriyyəti üçün can yandırdığını demək olar. Fəqət biz böyük kədərlə Əli bəyin qızı Feyzavər xanımın atam bizə heç zaman Azərbaycandan danışmazdı deməsini xatırlayırıq və onun üzərinə bu faktı da əlavə edirik. Əli bəy də Sovet Azərbaycanına ilk vaxtlarda səliqəli münasibət göstərib, Bakıya dəvət alıb, Kommunist qəzetində məqalə dərc etdirib. Eləcə də heyhat bu böyük zatın AXC devriləndən sonra yaşadığı 20 ildə milli dövlətimizə dair parlaq 20 cümləsini də görə bilmirik. Bəs böyük Rəsulzadəyə o, Türkiyədəki möhnətli həyatında hansısa dəstək olubmu? Faktlar sükut edir. Belə bir söhbəti hamımız eşitmişik. Məhəmməd Əmin Rəsulzadə son nəfəsində 3 dəfə Azərbaycan deyib gözünü yumub. Görkəmli araşdırmaçısı Aydın Balayev çox doğru olaraq verdiyi bir müsahibədə bu məsələni əfsanə adlandırmışdı və demişdi ki, Rəsulzadəni Azərbaycan sevdalısı göstərmək üçün onun belə miflərə ehtiyacı yoxdur. Məhəmməd Əmin bəy ağır şəkər xəstəsi olub, güman ki, ölümünə yaxın onun heç danışmağa iqtidarı da olmayıb. İndi mən çıxışımı Aydın o fikrinə kiçik artırımı ilə tamamlamaq istəyirəm. Bütün şuurlu həyatını bizim ən nəhəng fikir adamları ilə müqayisə olunmayacaq qədər gür və ardıcıl şəkildə Azərbaycan davasına sərf edən adam son nəfəsində hətta badamlı desəydi belə bu heç nəyi dəyişməzdi. Çox yaşa əzabkeş Rəsulzadə bəy. Heç şübhəsiz ki, Azərbaycan adlı dövlətin qurucusu adına çox adam iddia göstərsə də, onun təəssübünü sənin qədər çəkən heç kim olmadı. Nə Mirzə Cəlil, nə də onunla tərs ədəbi fəlsəfi cəryanın daşıyıcısı olanlar.